Kime kimin ürəyində oldu? Sənin ürəyində oldu. Götür görüm hələ, götür, götür. Bilirsən, yazığım gəlir belə o qədər ki əsrin yanıqdır, daşın ağırdır. Zülm çəkirsən, əziyyət çəkirsən, paltarsa paltar alırsan, yatmaq pulu versən, yemək pulu versən, canını açırlar, başlayırlar danışırlar. Gedirsən 30 illik təlim tapırsan, gətirirsən, çöldə çıxırlar, var pulu yoxdur, biz imtina eləyirik. Ay balam, zar məni bir belə əziyyət çəkir də itirməyin bunun əziyyətini. Niyə itirirsiniz? Gözündən kim danışıb? Gəlsin. Sən Allah kim danışıb? Belə dünən gələnlər verirsən. Kim məsələn, birini deyin. Bir elçindir. Yan deyim. Heç kim burada ATV neçilərin dilini ala bilməz. Bizim haqqımızda danışır. Güya ki, indi istəmirəmi? Güya ki, bu şeylər. Yani sen zehmetin itirəni burnunun deşiğinden gelsin. Kasıflara el tutan Allah seni bir melek yaradı be. Azərbaycana zar məllim. Allah hamd olsun. Halal olsun senin valideynlərinə qarşısında başa əyirəm. Ananın əllərindən öpürəm. Hüseyin də danışır da. Hamısı danışır, deyir. Hüseyin də danışır, burada danışır. Hamısı danışır. Yani, bilsəz necə? Bir oturmuşuq, bizim heç nədən xəbərimiz yox. Yəni, sən götürürsən, canını açırsan, nəsə belirsən. Mən əvvəli mənim adımı niyə çəkirsən? Ay, mehriban. Niyə lazım? Qurban olum. Açsınlar. Yox, niyə lazımdır? Qoy açsınlar. Cəmaata başqa bir niyə lazım? Fikirlər yaradırlar. Qoy açsınlar. Ya düzgün deyil. Mən o axırıncı buradan xəbərdarını bildim. Əslində, əgər bugün adam, baxın, açıb telefonu açıb qoyanda bir dəfə bir insan var idi. Mən ona buradan nələr eləməmişdim, dəstək də olmuşdum. Səsəbir eləyin ki, adam telefonuna qədər alıb vermişik. Bizim komanda yəqin ki, xatırladı. Nəsə, çox aşağı, hə, telefonuna qədər alıb vermişdik. Təsəvvür eləyin ki, bahalı da bir telefon. Telefonu qoyub qabağına həmin telefonla danışır, mənim haqqımda danışır və məni cəmaatın yanında belə. Dedim ki, uşaqlar, heç olmasa onun canlısında bir nəfər yazsın ki, heç olmasa bir nəfər yazsın ki, bax bu söydüyün adam bu telefonu sənə alanda. Həmin o telefondan otur da bari. Heç olmasa telefonu dəyiş, söy, məni yandırmasın. Sənin zəhmətin yani, başqa telefondan elə də bunu. Yaxşı, bugün çörək qazanırlar biz işə düzəltdiyimiz yerlərdə. Elə ona görə də, Allahın izni ilə hər zaman sizin aldığınız telefonlarla, sizin dəstəyinizlə elə qoy desinlər. Elə verən siz olun. Mən şəxsən pis olmuram. Doğrudan deyirəm, mən pis olmuram. Mən Allaha xatir biz iş görürük. Biz bəndəyə xatir iş görsəydik, onda bu qədər uğuru qazanmazdıq ki biz. Elə də elə deyil. Mən özüm əlimdən telefon almışam. Gəl deyirlər ki, anlıya telefon mən almışam. Anla özünə telefon alıb deyirlər ki, anlan telefonu mən almışam. Bugün Hüseyin Sultanov studiyamızdadır.